Həcər gələn ay Viyanada Azərbaycan və Ermənistan xarici işlər nazirləri arasında görüşdən konkret irəliləyiş əldə olunmasa, Azərbaycan ordusunun təmas xəttində güclü zərbə endirməsi gözlənilir. Belə xəbərdarlıqla Fransanın strateji araşdırmalar mərkəzinin erməni eksperti Kayts Minasyan 168 Jam qəzetinə müsahibəsində çıxış edib. Azərbaycan və Ermənistan xarici işlər nazirlərinin görüşü ATƏT Xarici İşlər Nazirləri Şurasının Viyanada keçirilən illik toplantısı çərçivəsində baş tutacaq. Rəsmi Bakı bu görüşə artıq razılıq verib. Bundan əvvəl Xarici İşlər Nazirləri Moskvada ayrı-ayrılıqda Minsk qrupu həmsədrləri ilə görüşüblər. Noyabrın 20-si-21-də isə Rusiya Xarici İşlər Nazirinin Bakı və İrəvana səfəri planlaşdırılır.